Salam dəyərli izləyicilər. Bildiyimiz kimi artıq 11-ci siniflərin buraxılış imtahanına 3 aydan daha az müddət qalıb. Demək olar 2 ay müddət qalıb. Mütəmadi olaraq biz öz kanalımızda buraxılış imtahanına düşə biləcək 20 sualdan ibarət sınavı, 25 sualdan ibarət sınavlar paylaşırıq. Buraxılış tipində sınavlar paylaşırıq. Bu gündə növbəti 20 sualdan ibarət sınav izahını verəcəm. İzahdan əvvəl bir elan paylaşmaq istəyirəm. Bizim artıq 9, 10 və 11-ci sinifləri üçün növbəti sınavlar qrupumuz açılır. Artıq qruplarımızdan yüzlərlə şagird istifadə edir. Siz də qruplara qoşula bilərsiniz. Qruplar haqqında qısa məlumat verim. Qrupa sınavlar əvvəlcə göndərilir. Ondan sonra isə hər bir sualın tək-tək izahı verilir. Bu qrupa qoşulan hər bir şagird imtihanda qrupun nə qədər faydalı olduğunu, sualların, sınavların nə qədər faydalı olduğunu görəcək. Qiymətlər isə çox münasibdir. Simvolik bir rəqəm təyin eləmişik, məbləğ təyin eləmişik. Yəni, elə bir məbləğdir ki, bunu hər kəs qoşula bilər. Hər kəs suallardan, sınavlardan faydalana bilər. Daha ətraflı, daha geniş məlumat almaq istəyən, bax, burada göstərilən nömrəyə yaza bilər, məlumatlana bilər. İndi isə keçək suallarımızın izahına baxaq. Deməli, birinci sualımız deyir ki, A bərabərdir, kök altında 19 çıxılsın, kök altında 18. B bərabərdir, kök altında 18, çıxılsın, kök altında 17. Deyir ki, bu ədədləri müqayisə elə. Baxın, çalır. Bu tipdə suallarda, ümumiyyətlə, kök altında 19-un da kök altında 18-dir. Hər ikisi, həmçinin bunlar da irrasional ədədlərdir. Biz bunları rahat şəkildə müqayisə eləmək üçün nə etməliyik? Deməli, A-nın qoşmasına vurmalıyıq. Məxrəcin, sürət və məxrəcin qoşmasına vurub bölməliyəm. Onda kök altında 19-u, çıxılsın kök altında 18-in qoşması nədir? Kök altında 19, üzərinə yəni kök altında 18-ə vurduğum, eyni qaydada da buna bölərəm. Kök altında 19, üzərinə yəni kök altında 18-ə böldüm. Eyni qaydada B-ni də eləyərəm. B bərabər olar kök altında 18, çıx kök altında 17. Bax, bunu vuraram qoşmasına, yəni kök altında 18, üzərinə yəni kök altında 17 bölünsün. Deməli, kök altında 18, üzərinə gəl, kök altında 17-yə. İndi, A bərabərdir. Buradan yuxarı kvadratlar fərq eləyəcək. Olacaq 19-18, yəni 1. Aşağıda olacaq kök altında 19, üzərinə gəl, kök altında 18. Eyni qaydada B-də də yuxarı kvadratlar fərq edir. 18-17 eləyəcək 1. Aşağıda da olacaq kök altında 18 plus kök altında 17. İndi hər iki kəsrin sürəti bərabərləşdir. Sürətləri bərabər olan kəsrlərdən də bilirik ki, məxrəci böyük olan kiçikdir. İndi baxanda görürəm ki, bunun məxrəci, bunun məxrəcinə nisbətən daha böyükdür. Əgər daha böyükdürsə, onda belə çıxır ki, A, B-dən kiçik olacaq. A, kiçik olacaq, B-dən. Və sonra, bu da hansı variantdır? D variantdır. Növbəti sual deyir ki, B, A, S 90 dərəcədir. C, B-də 30 dərəcədir. Düzbucaq üzbucaq olduğundan burada bilirik ki, 60 dərəcə olur. A, B, C. B, C, D-də 20 dərəcədir. Bu da düzbucaq üzbucaqda olduğundan burada olur 70 dərəcə. Deyir ki, aşağıdakılardan hansı yanlışdır? Baxaq A-ya. Deyir ki, A, C, B bucağı, A, C, B bucağı kiçikdir B, D, C bucağından. Yəni, 60 dərəcə kiçikdir 70 dərəcə. Bu doğrudur. Bizə deyir, yanlışı tap A olmaz. Deməli, BC bərabərdir 2 AC-yə. BC haradadır? Deməli, BC-yə 1 X desəm, AC-yə də 1. Hə, baxın, uşaqlar, doğrudur. 30 dərəcənin qarşısındakı X-dirsə, BC bərabər olmalıdır 2 X-a. Deməli, BC AC-dən 2 dəfə böyük olmalıdır. Doğrudur bu da. Deməli, baxırıq C-yə. Deyir ki, bunu silməyin, bu qalsın. BC kiçikdir CD-də. BC kiçikdir CD-dən. Uşaqlar, bu doğrudur. Çünki, baxın, bu düz bucaqlı üç bucaqda fikir verin. Bizə deyək, bunu fərqli rənglə göstərim. Bax, bu düz bucaqlı üç bucaqda, BC-də üç bucağında, DC hipotenuzdur, BC katetdir. Hipotenuz da katetdən kiçik, katet hipotenuzdan kiçik olmalıdır. Ona görə də BC CD-dən kiçikdir, bu da doğrudur. D-yə baxaq. CD bərabərdir 3 BD-yə. CD haradadır? Bax, bura. Bərabərdir 3 BD-yə.
Yəni 20 dərəcəli qarşısındakı KT tipotenuzdan 3 dəfə böyüdür. Xeyr, bu yanlışdır. Belə bir qaydamız yoxdur. AB kiçikdir CD-dən. Y-yə baxaq. AB kiçikdir CD-dən. Deməli, bu da doğrudur. AB burada KT-dir. Bu düzbucaqlı üçbucaqdır. Bu tərəf ortaq olduğundan nisbətlər yazıb DC-nin daha böyük olduğunu görə bilərik. Deməli, cavab oldu nə? D variantı. Növbəti sual. Deyir, 30 qram bu sadə sualdır. 40%-li duz məhlulu ilə 20 qram 20%-li duz məhlulu qarışdırdıqda neçə faizli məhlul alınır? Ümumiyyətlə, birinci yadda saxlayırsınız ki, hər zaman alınan məhlul 40%-dən 20%-in arasında bir ədəd olmalıdır. Yəni, 50 olmaz, 12 olmaz, 16 olmaz. İndi, artıq cavablarımızı azaltdıq. Ya A-dır, ya C. İndi düstur necə idi? Tutaq ki, omega deyirdi. Omega bərabərdir. Bax, 30-u vurursan 40-a, 30 vurulsun 40 üzərinə, 20-ni vurursan 20-yə, o deyir 400 bölünsün. Məhlulların cəminə 30, bu da 20, məxrəzdə dolacaq 50. 30-u 30-u 40-a vuranda 1200, üzərinə ya 400 bölünsün 50. Yuxarıda eləyir 1600 böl 50, sıfırlar 765-ə böləndə 32% C variantı. Növbəti sual. Deməli, iti bucağı 80 dərəcə olan paraleloqramın, bir dənə paraleloqram çəkirik. Deməli, deyir ki, iti bucağı 80 dərəcədir. Bax, bunun iti bucağı buradır, bu 80 dərəcədir. Paraleloqram bilir ki, qarşı bucaqlar bərabərdir. Burada 80 dərəcədir. Onda bura 100 dərəcədir. Çünki bir tərəfinə bitişik bucaqlar da 180 dərəcə olmalıdır. İndi, deyir ki, kör bucaq təpəsindən çəkilən hündürlüklər. Kör bucaq, bax, buradır. Buradan bir hündürlüyü bura çəkərəm. Təbii ki, iki hündürlüyü çəkilir. Bura 90 dərəcə. Bir də bura hündürlüyü çəkərəm. Bura dolacaq 90 dərəcə. İndi bizə deyir ki, bunlar arasında qalan bucağı tapın. Bura dolsun alın. Baxın uşaqlar, bu çəkəcəyim, indi fərqləndirəcəyim figur 1-4 bucaqlıdır. 4 bucaqlı da daxili bucaqlarının cəmi hər zaman 360 dərəcədir. Bu qabar 4 bucaqlı üçün keçərlidir. Bizim figurumuzda qabar 4 bucaqlıdır. Bax, bura 90, bura 90-dır. Cəmi 360 olmalıdır toplamda. 90 bura, 90 bura eləyir 180. 360-dan 180 çıxdım, qaldı 180. Deməli, alfa ilə 100-ün də cəmi 180 olmalıdır. Alfa plus 100 bərabərdir 180. Alfa da bərabərdir 80 dərəcə. D variantı. Sonra, bəli, x kvadrat çıx, x çıxılsın deməli. Deməli, davam edək. Bizə deyir ki, tənliyin kökləri x1 və x2-dir. Tənliyin kökləri x1 və x2-dir. Bax, bu tənliyin kökləri. Onda biz bilirik ki, tənliyin kökləri x1 və x2-dirsə, köklərin hasili Viet teoreminə görə x1 vurulsun x2 bərabərdir mənfi 5-ə. x1 plus x2 də, yəni köklərin cəmi də bərabərdir. Bax, bunun əks əmsalına, burada mənfi 1-dirsə, deməli bərabərdir 1-ə. İndi bunu yadda saxladım. Sonra deyir ki, elə bir tənlik qurucu kökləri, bax, bu olsun. Kökləri bu olsa, onda sərbəst həddi, daha doğrusu qrup tənliyi A-nı bizdən soruşur. Bax indi, kökləri hasılı, yəni x1 vurulsun, x1 plus A vurulsun, x2 plus A bərabərdir 1-ə. Sonra x1 plus x2 A, deməli x1 plus x2, daha doğrusu köklərinin cəmi x1 plus a, üzərinə gəl x2 plus a. Bu bərabərdir. Bax, buradakına mənfi 5-ə. Bu bərabərdir mənfi 5-ə. Elə biz buradan birbaşa A-nı təyin edə bilirik. Buna ehtiyac yoxdur. x1 plus x2 bizə qiyməti var 1-ə bərabərdir. Üzərinə gəl 2a bərabərdir mənfi 5-ə. Bunun yerinə yazaram 1, üzərinə gəl 2a bərabərdir mənfi 5-ə. Deməli, bunu biraz böyüdək. Buradan 2A bərabərdir. 1-i kəsdən sağ olacaq mənfi 6. A da bərabərdir mənfi 3-ə. Yəni A variantı. Növbəti sual. Deməli, AB paraleldir CD-yə. BY perpendikulyardır YS-yə. Və YSD, YSD 28 dərəcədir. Qeyd edim ki, bu PDF-i öz Telegram kanalımda paylaşmışam. Telegram kanalımın linki də rəy bölməsində var. Oradan keçid edib əvvəlcə istifadə edə bilərsiniz. Yaza bilərsiniz suallar. Həmçinin izahı da bəyənirsinizsə, kanala abunə olun, kanalımız böyüsün. Bizə deyir ki, uşaqlar, ABY bucağı, yəni bax bu bucağı, bura bir alifa deyirəm. Nə qədər ola bilər? Uşaqlar, bu tip suallarda hər zaman, baxın, bunu uzadın və bu tərəfi də uzadın, rahat görün. Uşaqlar, bizim belə bir figurumuz var idi ki, baxın, göstərəcəm indi. Bizə deyək.
Balıncalar bu tərəfdə bu xətt görürük. Bax, buradan gedən xəttin sol tərəfində qalanlar, yəni alfa ilə bax, burada 28-dir, bax bu tərəf. Bura alfadır, bura beta desəm. Alfa ilə beta, bir də bu 90'ın cəmi bizə nəyi verirdi? 360'ı verirdi. Bura 28 ise, 28'i kestirəm sol tərəf. 180'dan çıxarmayan qonşusunu taparam. Olacaq 152 dərəcə. İndi alfa bura 90 dərəcədir. 90 dərəcə, bir de 152'nin cəmi 360 olmalıdır. Alfa plus 90 dərəcə, plus 152 dərəcə, bərabərdir 360'a. Buradan alfa bərabərdir. 360'dan 90 çıxanda qalır 270. 270'dən de 152 çıxaram. Bu da eləyəcək 118. Deməli, bucağımız oldu nə qədər? 118 dərəcə. Çox maraqlı sual, asan da sual idi. Bu biraz maraqlı sualdır. Deyir, 10 nəfərlik qrupun orta yaşı 16'dır. Yəni, bax, 10 dənə adam var. Deyirəm ki, onların yaşları cəmi eləyir. A. Sayımı bölürəm 16'ya, bərabər olur nəyə? Daha doğrusu 10'a bölürəm, 10 nəfərdir. Yaşların cəmi A'dır, böldüm 10'a, bərabər oldu 16'ya. Onda buradan A bərabərdir, 16 vurulsun 10, yəni 160'a. Deməli, yaşlarının cəmi 160'dır bu 10 nəfərdir. Deyir, yaşları cəmi 50 olan 3 nəfər qrupdan çıxır və qrupa 1 nəfər daxil olur. Qrupun orta yaşı dəyişmirsə, qrupa daxil olanın yaşını tapın. Tutaq ki, uşaqlar, o qrupdan çıxan 3 nəfərin yaşları cəmi B'dir. Bunu bölərəm 3'ə, bərabər olar 50'ye. Onda B bərabər olacaq 150'ye. Bu ola bilməz axı. Hə, uşaqlar, yaşları cəmi 50'dir. Yəni, elə B bərabərdir 50'ye, tutaq ki. Yaşları cəmi 50 olan ədəd deməli 3 nəfər çıxdı. İndi bizim axı yaşlarımız cəmimiz toplam cəmi 160 idi. Buradan 50 nəfər gedirsə, deməli olur A çıxılsın B də düzdür. Deməli 160 çıxılsın, hətta belə yazaq. A çıxılsın B bölünsün. Artıq 3 nəfər gedib qalıb 7 nəfər. Və deyir ki, qrupa 1 nəfər daxil olur. Tutaq ki, gəlir bir dənə X. İndi say artdıq, aşağıda 1 gəlməliyəm. Adamların sayı 8 oldu. Qrupun orta yaşı dəyişmir. Təzdən olur 16. Onda A'nın qiyməti yazaram 160, çıxılsın 50, üzərinə gəl x, bölünsün 8, bərabərdir 16'ya. Bunu çarpaz vurub həll eləməyə çalışsam, 160'dan 50 çıxanda qalır 110. Çarpaz vursam, olacaq 8 vur 16, bərabərdir 110 plus x'a. Deməli, 8 10'a vuranda 80, 8 altında 48, belir 128. Bərabərdir 110 plus x. Buradan da x bərabərdir 128. Çıx 110. Buradan da x bərabərdir 18. X'i tapdı 18 deyə var. Yani. Deməli növbəti daxil olan sonuncu daxil olanın 18 yaşı var imiş. Meyvə qurudularkən çəkisinin 65%-ni itirir. 21 kilogram quru meyvə almağı üçün neçə kilogram meyvə lazımdır? Deməli bax, çəkisinin 65%-ni itirir. Deməli, nə qədəri qalır? 25% olur quru meyvə, düzdür. İndi bizə də deyir ki, 25, yox, 35%. 35% olur quru meyvə. İndi quru meyvələrdə 21 kiloqramdır. 21 kiloqram quru meyvə almaq üçün nə qədər meyvə lazımdır? İndi 35%-i 21-dirsə, deməli, 100%-i normaldır x. Çarpaz vururuq, 21-i vururuq 100-ə, bölürük 35-ə. Deməli, 5-ə bölsəm burada qalır, 7-yə bölsəm burada qalır 5, burada qalır 3. 5 ilə də 100 gedir, burada qalır 20. 3-ü də 20-yə vuranda olacaq 60. Olacaq 60 kiloqram deməndir. Növbəti sual. Deməli P çox ədlisi var uşaqlar. Təzədən buradan yazıram, çünki istifadə eləyəcəyik. P-nin elementləri oldu. Deməli videonu saxlamalı olmuşdum. Yenidən davam eləyək. Deməli uşaqlar, P-nin elementlərini yazırıq. 1, 3, 5, 7, 1 də 9. İndi Q-nun elementlərini yazmaq lazımdır. Bunu başa düşmək lazımdır. Deyir ki, x, bax burada 1 ilə 9-un arasındadır. Bir də tam ədəddir. 1 ilə 9-un arasında olub tam ədədlər hansılardır? 2, 3, 4, 5, 6, 7 və 8. Bizə deyir ki, bunların birləşməsindəki elementlərin sayıdır. İndi yazırıq n, p, birləşmə Q, bərabərdir. Yəni, hər elementdən birləşməsi nə deməkdir? Bunları birləşdiririk. Eyni olan elementləri bir dənə yazırıq. Məsələn, bax, burada 1-i götürəcəm. 1.
Artıq 2 burada var. 2-ni buradan götürəcəm. 2. Sonra 3-ü buradan götürəcəm. 3. İndi ardıcıl gedir deyə bunların hamısını götürürəm. 4, 5, 6, 7, 8 və 9-u artıq buradan götürürəm. Bu da oldu 9. Deməli, nesnəndə 1-dən 9-a qədər elə 9 dənə element var. Növbəti sualımız. 3-ə böldükdə qalıqda 2. 4-ə böldükdə qalıqda 3. 5-ə böldükdə qalıqda 4 alınan natural ədəd tap. Ən kiçik. İndi uşaqlar, baxın. 3-ə böldükdə qalıqda 2 alınır. Aralarındakı fərq 1. 4-ə böldükdə qalıqda 3 alınır. Aralarındakı fərq yenə 1-dir. 5-ə böldükdə də qalıqda 4 alınır. Aralarındakı fərq yenə 1-dir. Bu zaman nə edirik uşaqlar? Bax, belə sual tipi keçən ildə imtahana düşmüşdü. 3 nəyə bölür? 3-ə, 4-ə, 1-də 5-ə. Baxın, bu 3, 4, 5-in əkobunu tapırsınız. Əkob 3, 4, 5. Sonra aralarındakı fərq 1 idi. Düzdür, əkobdan o 1-i çıxırsınız. Məsələn, indi aralarındakı fərq 2 olsa 2-ni çıxarsınız, 3 olsa 3-ü çıxarsınız. Yəni, aralarındakı fərq nədirsə, onu əkobdan çıxmaq lazımdır. İndi 3, 4, 5. Əkob eləyir 60. 60-dan da 1 çıxan da eləyəcək. 50, 9, yəni C variantı. Deməli, çoxluq sualdır. Rəqlənmiş hissəni tap. Uşaqlar, bu suallarda uşaqlar çox çaşırlar bəzən. Yəni, çoxluq mövzusu nə qədər asan olsa da, bunda çaşırlar. Baxın, uşaqlar, fikir versəz, bu üç bıcaq tutaq ki, burada yoxdur. Fikir verin, bu hissə, hətta fərqləndirin bunu sizin üçün. Bax, bu hissə nə idi? Bunu bütöv qaralasam, bu, B ilə A-nın kəsişməsidir, düzdür. B ilə A-nın kəsişməsidir. B ilə A-nın kəsişməsidir, amma bu hissəni çıxıblar. Bu hissədə nədir? Üç bıcaq. Yəni C. Deməli, B ilə A-nın kəsişməsindən C-ni çıxıblar. Olub nədir? Məsələn. Növbəti sual. İki paralel düz xəttin, məsələn, iki dənə paralel düz xətt keçirəm. Buradan, deməli, düz xəttin, üçüncü düz xəttindən kəsişdirdiyim, bunu elədik, alınan daxili bir tərəfli bucaqların təmbələnləri arasındakı bucağı tap. Bax, biri budur, biri bu. Düzdür. Bunların təmbələni çəkirəm. Bax, bunun təmbələni çəkdim. Bir də bunun təmbələni çəkirəm. Bunlar arasındakı bucağı soruş. Bu, ispat sualı kimi də düşə bilər uşaqlar. Baxın, indi bilirik ki, bu bucaq alifadsa, burada alifad. Çünki təmbələndir. Bura betadsa, burada betadır. Mən onda alfa, betanı, alfa plus betanı tapıb 180-dən çıxsam, bu bucağı taparam. Burada bir fi deyirəm. Baxın uşaqlar, bilirəm ki, 2 alfa plus 2 beta, 2 alfa plus 2 beta bərabərdir 180 dərəcəyə. Hər tərəfi 2-yə bölsəm, alfa plus beta bərabərdir 90 dərəcəyə. Alfa plus beta 90 dərəcədirsə, onda bax, bu ikisinin cəmi 90 dərəcədir. O ikisinin cəmi 90 dərəcəsi, deməli, burada 90 dərəcə imiş, deməli, bu da bir-birinə perpendikulyar imiş. Cavab oldu Y variantı. Deməli, X, Y, Z natural ədədləri üçün 3X bərabərdir 4Y, o da bərabərdir 5Z olarsa, X plus Y plus cəminin ən kiçik qiymətini soruş. Yəni, uşaqlar, bu deməkdir ki, bunun çox gözəl bir qısa yolunu deyəcəm sizə. Bu elə bir ədəddir ki, həm 3-ə bölünür, həm 4-ə, həm də 5-ə bölünür də. Düzdür. X, Y, Z. Bax, ilk ikisini götürüb əkobunu tapa bilərəm. Son ikisini götürərəm. Sonra birincini, üçüncünü götürərəm. Eləmirəm elə. Deyirəm ki, alır. Baxın, 3, 4, 5-i əkobunu tapıram. 3, 4, 5. Əkobunu tapdım. Eləyir 60. İndi əkob oldu 60. Bax, bu əkobu gətirib 3-ə bölərəm. Ədədin 1-ini taparam. 3-ə bölsəm 60-ı. Olacaq 20. 60-ı 4-ə bölsəm olacaq 15. 60-ı 5-ə bölsəm, olacaq, deməli, 12. Və samədədlərimiz 20, 15, 12-dir. Ən kiçiyi budur. Natural ədəd deyirsə, təbii ki, natural ədəd şərti ödənməlidir. Natural yox, kəsr ədəd olsa, sonsuza qədər kiçildə bilərik, yəni. Sıfıra sonsuza qədər yaxınlaşdıra bilərik. İndi bizdən bunların cəmi soruş. 20-ün son 5, 35, 35-in də son 2, 47. Yəni, A variant. Davam eləyək. Deməli, tənliklər sistemindən x plus y plus z-in cəmini soruşur bizdən. Bax, bunu tərəf-tərəfə toplasam, bu ikisini. Z-lər bir-birindən gedəcək. Qalacaq y plus x bərabərdir 10-a. Axı, belə bir bərabərliyimiz də var. Burada nə var? X plus 3y bərabərdir 4-ə. İndi, belə eləyək. Gəl bunları aşağıdan yuxarını çıxaq. Bax, x-dan x çıxanda bunlar bir-birindən getdi. 3y-dən y çıxanda qaldı 2y. 4-dən də 10 çıxanda qaldı mənfi 6.
Y ile bərabərdir mənfi 3-ə. Y bərabər isə mənfi 3-ə. Gətirib bax burada yazaram yerini x-i taparam. Yazaram x plus 3 vurulsun mənfi 3. Yəni elə mənfi 9, x çıxılsın 9 bərabərdir 4. X də bərabərdir 13. X-i də tapdım 13. İndi x-i tapmış 13 gətirib yazaram bura z-i taparam. X plus z bərabərdir 8. 13 plus z bərabərdir 8. Z də bərabərdir 8 çıx 13. Bu deyilir mənfi 5. Deməli z-imiz oldu mənfi 5. Y oldu mənfi 3, z oldu mənfi 5, x də oldu 13. Yazaq yerinə. Deməli 13 üzərinə gəl. Y mənfi 3-dür. Üzərinə gəl. Mənfi 5. 13-ün üstə mənfi 3 gələndə eləyir 10. Çıxırıq da yəni. 10-un üstə mənfi 5 gələndə olacaq elə cavab 5. Və salam. Deməli, ABCD düzbucaqlısında YAD 45 dərəcədir. AD 12-dir. CD 9-dur. YS-ni bizdən soruşur. Baxın uşaqlar, çox rahatlıqla mən bunu təyin edirəm. Bura 45-dirsə, bura 90 dərəcədir. Onda bura da olur 45. İndi, bura CD 9-dursa, bax, buradan bir hündürlüyü yendirərəm. Bura da olacaq 9. Bəli. İndi bura 9-dur. Baxın uşaqlar, bura 9-dur, bura 45 olur. Burada 90 dərəcə olur. Onda bax, bura da olur 9. Bax, bu hissədə olur 9-da. Çünki bərabər yanlı düz bucaqdır. Bax, bu təb 12-dir. 12-dirsə, bura 9-dursa, bura qalır 3. Bura 3-dürsə, bura da 3-dür. Və salam, YS oldu 3D variantı. Deməli, trigonometri halı 2-dən sualdır. 2-dən sual götürmüşəm. Deyir ki, Y bərabərdir. 3 sinus 4X funksiyasının ən kiçik müsbət dövrünü tapın. Uşaqlar, müsbət dövrünü tapanda bir baxırdıq x-in əmsalına 4-ə, bir də baxırdıq sinusun qüvvətinə. Sinusun qüvvəti 1-dir məsələn, təkdir. Qüvvət tək olanda olurdu period bərabərdir, yəni D t bərabərdir, 2pi bölünsün, x-in əmsalı, x-in əmsalı da 4-dür. 4 ilə də 2 gedəcək, pi bölünsün 2, oldu D variantı. Deməli, sürəti məxrəcindən 6 vay kiçik olan kəsrin qiyməti 0,4-də 6-ya bərabər olarsa kəsrin məxrəcini tapıb. Bax, deməli, sürəti məxrəcindən 6 vay kiçikdir. Məxrəcinə x desəm, sürəti olacaq x çıxılsın 6. Bərabərdir deyir 9-da 6-ya da, yəni 4-də 6. 4-də 6-da 9-da 6-dır. İxtisar eləsəm 2, burada da qalır 3-də 2. Çarpaz vursam, olacaq 3 vurulsun, x çıxılsın 6, bərabərdir 2 vurulsun, elə x. Sonra vurub atsam 3x çıx 18 bərabərdir 2x-a. 2x-i sola keçirdərəm, olacaq 3x çıxılsın 2x, 18-i də sağa keçirdərəm. 3x-dan 2x çıxanda qalır x, x də bərabər olur 18-ə. Kəsrin məxrəcini soruşurdu, yəni məxrəc x idi, x-i də təbdu 18. Deməli, 3 bucağın bucaqlarından biri, yəni həmdəsə sualdır növbəti sual, 3 bucağın bucaqlarından biri 60 dərəcədir. Fərz eləyək ki, burada 60 dərəcə. Və bu bucaq qarşısındakı tərəf 6 kök 3-dür. Deyir, 3 bucağın xaricinə çəkimi çevirən radiusunu tapın. Biz də sinuslar teoremindən bilirik ki, tərəf bölünsün, A bölünsün sinus alifa bərabərdir xarici çəkimi çevirən radiusunun ikimisindən. İndi yazaram onda 60 dərəcə, daha doğrusu tərəf nədir? 6 kök 3 bölünsün sinus 60 bərabərdir 2 R. İndi yazaram 6 kök 3 bölünsün. Sinus 60-ın qiyməti kök 3 böl 2-dir. Böl 2-də vurma ilə qalxır yuxarı, vurulur yuxarıya. Bərabərdir 2 R. Bu kök 3-lər bir-birinə getdi. 2 R onda bərabərdir. 2 6 12-yə. R də bərabərdir 6-ya. Deməli, xaricə çəkilən çevrənin radiusu 6 imiş. Sinuslar teoremindən istifadə elədi. İndi növbəti sual oxşarlıqla bağlı sualdır. Deyir ki, iki oxşar üç bucağın uyğun təmbələnlərinin uzunluqları qarşılıqlı sadədir. Məsələn, birinin uzunluğu A olsun, digərinin uzunluğu da B olsun. Deyir ki, bu bucaqların sahələri nisbəti 16 böl 36 olarsa təmbələnlərin cəmini tap. Deməli, sahələr nisbəti nədir? Birini S1 deyərəm, digərini S2 deyərəm. Deyir, bu bərabərdə 16 bölünsün 36-ya. İndi uşaqlar, 16 bölünsün 36-dırsa, burada məsələ nədir? Biz bilirik ki, oxşarlıqda tərəflərin kvadratların nisbəti, sahələrin nisbəti. Deməli, bu tərəflərin kvadratı nəinki tərəflər, həmçinin uyğun olan bütün elementləri üçün. Təmbələnlərin də uyğun təmbələnləri dediyinə görə, deməli, biz təmbələnlərin nisbətinə də bunu yaza bilərik.
Ama bu kvadrat olmalıdır. Şimdi 16 neyin kvadratı? 4'ün 36 neyin kvadratıdır? Deməli buradan alınır ki, təmbülənlər nisbəti, yəni A bölünsün B bərabərdir kök altında buna. 16 böl 36'ya. Onda A bölünsün B bərabərdir. 16'dan 4 çıxır, 36'dan da 6. Ama bir dənə şərt verir bizə. Deyir ki, A ilə B, yəni təmbülənləri qarşılıqlı sadədir. Axı 4 ilə 6 qarşılıqlı sadə deyil. İxtisar eləməliyəm. 2 və 3. Hər zaman tam ixtisar olunmalıdır qarşılıqlı sadə deyirsə. İndi aldıq 2 və 3. 2 ilə 3 artıq bəli bir-birindən qarşılıqlı sadədir. Deməli, təmbülənlərdən biri 2-dir, biri 3. Bizdən də cəmini soruşur. 2 ilə 3-ü toplasam bərabər olacaq 5-ə. Növbəti sual. Deməli, triqonometriyə aid bir sualdır. Deyir ki, ifadəsini sadələşdir. Baxın uşaqlar. Yuxarıda sinus kvadrat alfa üzərinə yəni 2 kosinus kvadrat alfanı parçalayaram. Yazaram kosinus kvadrat alfa üzərinə yəni kosinus kvadrat alfa çıx 1. Aşağıda da 1 çıx kosinus kvadrat alfa çıx 2 sinus kvadrat alfa bərabərdir. Uşaqlar, sinus kvadrat alfa plus kosinus kvadrat alfa bizə verir 1. Olur 1 plus kosinus kvadrat alfa çıx 1. Məxrəzdə 1 çıxılsın sinus kvadrat alfa. Uşaqlar, biz 1 çıxılsın kosinus kvadrat alfa bizə verir sinus kvadrat alfanı. Əsas eyniliyindən alınır. Çıxılsın 2 sinus kvadrat alfa. Bu da bərabərdir. Mənfi 1-dən 1 getdi. Bu sinus kvadratından da bunun ikisi getdi. Çünki sinus kvadrat alfadan 2 dənəsini çıxıram. Mənfi qalacaq. Yuxarıda olacaq kosinus kvadrat alfa. Aşağıda da olacaq mənfi sinus kvadrat alfa. Mənfini atıram qarşıya. Kosinus bölü sinus bizə kotanges verir. Kvadratı da olacaq. Kotanges deməli kvadrat alfa. Mənfi kotanges kvadrat alfa. O da D bəndidir. Vəssalam uşaqlar. Bu qədər. Bütün sualların izahını verdim. Ümid edirəm ki, sualları bəyəndiniz. Sınavlar qrupumuza da qoşulmaq istəyənlər yuxarıda göstərilən nömrəyə yaza bilərlər. Sağ olun. Hər birinizə uğurlar.